Bugünkü məşğələmizin mövzusu kvadratik funksiya və onun xassələri haqqındadır. Gəlin görək, kvadratik funksiya hansı funksiya adlanır? Kvadrat funksiya elə bir funksiyaya deyilir ki, f x bərabərdir a vurulsun x kvadratı üstə gəl b vurulsun x üstə gəl c. Burada a, b və c ixtiyari həqiqətlərdir. A sıfırdan fərqlidir. Kvadratik funksiya, deməli, qeyd olunduğu kimi fx bərabərdir ax kvadrat plus bx plus c şəklində oldu. Kvadratik funksiyanın təyin oblastı bütün həqiqət ədədlər. Kvadrat funksiyanın təyin oblastı bütün həqiqət ədədlər çoxluğudur. Verilmiş funksiyalardan hansılar kvadratik funksiyadır? Y bərabər x plus 1 vurma x minus 1 kvadratik funksiyadır. Belə ki, əgər biz burada mötərizələri atsa, y bərabər x kvadrat minus 1 şəklində funksiya alırıq və burada biz əgər y bərabər ax kvadrat plus bx plus c şəklində gətirsək, buradan alırıq ki, a 1, b 0, c isə mənfi 1-dir. Bu da verilmiş kvadratik funksiyanın şəklinə uyğundur. Deməli, bu funksiya kvadratik funksiyadır. Lakin ikinci şəkildə göstərilən funksiya y bərabər 3x plus 2 isə kvadratik funksiya deyil. Çünki burada x-in kvadratı yoxdur. Ona görə də bu verilmiş kvadratik funksiyanın şəklini ödəmədiyinə kvadratik funksiya deyildir. Aşağıdakı misallardan hansıları kvadratik funksiyadır? Biz burada birinci funksiyanı nəzərdən keçirsək, bu kvadratik funksiyadır. Mötərizə açsaq, kvadratik funksiyadır. Oxşar ədədləri silah etsək, alarıq x plus 2, bu isə kvadratik funksiya deyildir. Gəl yoxlayaq. Həqiqətən burada alınır ki, bu funksiyada heç bir x kvadrat yoxdur. Bu funksiya kvadratik funksiyadır. Bu funksiya kvadratik funksiya deyil. Aşağıda yazıldığı kimi, burada funksiyanın təyin oblası bütün həqiqətlər çoxluğu deyil. Bunu əgər bölsək ayrı-ayrı ədlərə, bir bölmə x alırıq, orada isə x sıfırdan fərqli olmalıdır. Bu da kvadratik funksiya deyil. Burada biz bunu yoxlayaq. Bu da kvadratik funksiyadır. Cavablarımız belədir. Bu misalda demək bu və bu funksiyalar kvadratik funksiya deyil. Növbəti mövzuya keçək. Növbəti mövzumuz belədir. Kvadratik funksiyanın qrafiki. Kvadratik funksiyanın qrafiki paraboladır. Gəlin dinləyək. Kvadrat funksiyanın qrafiki olan əyriyə parabola deyilir. Paraboladır. Kvadratik funksiyanın qrafiki paraboladır. Kvadrat funksiyanın əmsalların qiymətlərini dəyişmək üçün burada belə bir qurğu var. Sürüşdürücüləri hərəkət etdirəcəyik. Bununla kvadratik funksiyanın qrafikini necə dəyişdiyini görə biləcəyik. Burada koordinat sistemidir. Bu sarı rəydə olan və bu rəydə olan parabola kvadratik funksiyanın və bu kvadratik funksiyanın burada göstərilən kvadratik funksiyanın qrafikidir. Burada bu sürüşdürücülərdə A-nın, B-nin, C-nin qiymətlərini dəyişdikdə kvadratik funksiyada gördüyünüz kimi dəyişəcək. Fikir verin. A əmsalı artdıqca elə bil ki, qollar bir-birindən aralanır. Burada bu parabolan elə bil ki, bunu biz A əmsalını aparırıq. Bax, burada fikir verin. Fikir verin. Əvvəlcə qollar gəlin belə eləyək də, bunun əvvəlcə burada parabolanın qolları haqqında, təpə nöqtəsi haqqında məlumat verək, sonra onları dəyişərik. Gördüyünüz kimi burada, fikir verin,
Bax, bu parabolanın, bu parabolanın. Bax, bu gördüyüz yer təpə nöqtəsidir. İki qolu var. Sol, sağ budaqlar. Və burada A əmsalı müsbət olduğu qollar yuxarıdır. Amma mənfi olarsa, fikir verin, A əmsalı mənfi edilən qollar aşağı gəlir. Gördüyünüz kimi, A burada demək gəlir, mənfi olanda qollar aşağıya yönəlir. Qollar aşağıdır. B-nin qiymətindən asılı olaraq parabolanın hərəkətinə fikir verin. Fikir verin, B-nin qiyməti dəyişdikcə parabolanda təpə nöqtəsi yuxarıya, aşağıya doğru hərəkət edir. C-nin qiyməti dəyişdikdə, C-nin qiyməti gördüyünüz kimi Y oxu boyunca dəyişir. Yuxarıya, aşağıya doğru hərəkət edir. İndi biz burada A-nı müsbət etsək, əmsalı parabolanın bu qiymətlərində gördüyünüz kimi, bax bu parabolanın, bu göstərilən funksiyanın qrafçı parabola bu şəkilə düşür. Mərkəz, parabola təpə nöqtəsi mərkəzə düşür. İndi keçək, burada aşağıdakı verilmiş funksiyalardan tələb olunur ki, kvadratçı funksiyanın qrafçı olanlarını göstərin. Burada müxtəlif qrafikilər var. Bunların içərisindən parabola olanı biz axtaraq tapaq. Tutaq ki, ixtiyari bir cavab yazaq. B deyək ki, B qrafiki parabolandır. Gəl, yoxlayaq. Gördüyünüz kimi səhv. Yəni, bu siqnal gəldi ki, qrafiki parabola formasında deyil. Bəs onda hansıdır bu? Göstərilən bu rəngdə olan qrafik paraboladır. A, yoxlayaq. Bu qrafikdə isə parabolamız göründüyü kimi göstərək ki, B-dir. C-dir, indi yoxlayaq C-dir. Gördük ki, qrafik parabola formasında deyil. Bəs hansıdır? Bu gördüyüz göy rəngdə olan D əyrisi parabolanın əyrisidir. Bu qalanlarını müstəqil olaraq sizə tapışıram. Həll etməyi sizin nöqtənizə buraxıram. İndi isə keçək parabolanın təpə nöqtəsi haqqında söhbətimizə. Parabolanın gəl görə simmetriya ilə təpə nöqtəsi arasında nə əlaqə var? Parabolanın onun simmetriya oxu ilə kəsişmə nöqtəsi parabolanın təpə nöqtəsi adlanır. Deməli, burada simmetri oxu hansıdır gördüyünüz kimi, bax, bu göstərdiyim simmetri oxudur. Mənfi 2-dən keçən Y oxuna paralel olan düz xətt simmetri oxudur. Və bu X kvadrat plus 4X funksiyasının, parabol kvadrat funksiyasının qrafikidir. Təpə nöqtəsinin koordinatları mənfi 2, mənfi 4-dir. Simmetri oxunun üzərində yerləşir. Və ikinci halda gəl görək, burada ən böyük qiymət kvadrat funksiyaya uyğun gələn parabola yuxarıya doğru açıldıqda ən kiçik qiymət, aşağıya doğru açıldıqda isə ən böyük qiymət alır. Buradan, yəni demək, məqsəd odur ki, A-nın müsbət qiymətində parabolan qolları yuxarı olur, bu halda ən kiçik qiymətini alır, təpə nöqtəsində bu Y-in qiyməti. Əgər mənfi olarsa, qollar bu halda aşağı yönəlir, ən böyük qiymətdən söhbət gedir. Gördüyünüz kimi burada ən kiçik qiymət mənfi 4-dir. Yəni funksiyanın ən kiçik qiyməti. Qollar yuxarıdır. Kvadratik funksiyanın ən böyük qiyməti parabolan təpə nöqtəsinin ikinci koordinatıdır. Qeyd elədik. Və burada parabolan təpə nöqtəsi kvadrat funksiyanın qrafiki kimi təyin olunmuş. Fx bərabər ax kvadrat plus bx plus c nöqtəsidir. Bax, bu gördüyünüz bu nöqtə parabolan təpə nöqtəsinin koordinatlarıdır. Bax, bu gördüyünüz nöqtə. Gəlin görə bu video çaxda nədən söhbət gedir? Gəlin kvadrat funksiyanı nəzərdən keçirək. Biz bu düsturu çeviririk.
nəzərə alın ki, a sıfırdan böyük olarsa, onda funksiyanın x üçün ən kiçik qiyməti bərabərdir mənfi b bölünsün 2 vurulsun a. Əgər a sıfırdan kiçik olarsa, funksiyanın x üçün aldığı ən böyük qiymət mənfi b bölünsün 2 vurulsun a olar. Müvafiq parabola x bərabərdir mənfi b bölünsün 2 vurulsun a xəttinə simmetrikdir. Beləliklə, parabolanın təpə nöqtələrinin koordinatları bunlardır. Demək, biz parabolanın təpə nöqtəsinin koordinatlarından söhbət eşitdik. Aşağıdakı funksiyada təyin olunan parabolanın təpə nöqtələrini tapın. Burada x kvadrat plus 1 funksiyasının parabolanın təpə nöqtəsinin koordinatları x-ə 0 verdikdə y 1 eləyir, 0, 1. Birbaşa cavabları yoxlayaq. Və onun üzərində söhbət edirik. Göründüyü kimi, bu parabolanın təpə nöqtəsinin koordinatları 0, 1-dir. Bu funksiyanın təpə nöqtəsinin koordinatları parabolasının mənfi 1, mənfi 5-dir. Bunları siz müstəqil olaraq yuxarıdakı düsturda, yəni burada qiymətləri verib yoxlaya bilərsiniz. Y bərabər ax kvadrat funksiyasının